Xəbər verdiyimiz kimi dünən FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən Azərbaycanlı iş adamı Mübariz Məsimovun məhkəməsi keçirilib. Doğru Xəbər Azərbaycan kanalının məlumatına görə məhkəmədə şahidlər dindirilib. Daha sonra isə Mübariz Məsimova söz verilib. Mübariz Məsimov ifadəsində ona qarşı irəli sürülən ittihamları qəbul etmədiyini bildirib. Bütün tərəflərin və Məsimovun ifadəsi alındıqdan sonra məhkəmə qərar verib. Qərara əsasən məhkəmə prosesi mart ayının 5-nə qədər təxirə salınıb.